Salam, hər vaxtınız xeyir olsun. Növbəti video dərsimizə başlayırıq. Sualların izahını davam etdirirəm. Növbəti sualımız, funksiyanın qrafikinin əyilmə nöqtəsinin mənfi apsisini tapmaq lazımdır. Əyilmə nöqtəsini tapmaq üçün 2 dəfə törəm almalıyam və 0-a bərabər eləmək lazımdır. Funksiyanın birinci tərtib törəməsi f-dir, x bərabərdir. 4x'in kubu, çıxaq 12x'in kvadratı, çıxaq 96x plus 6. İkinci tərtib törəmə f2'dir, x bərabərdir. 12x kvadrat minus 24x, çıxaq 96 bərabər 0. Hər tərəf 12'ye bölsəm, x kvadrat çıxaq 2x, çıxaq 96'ını 12'ye bölsəm, 8 alınar bərabər 0. Bitərliyin köyləri, köyləri cəmi 2'dir, hasili mənfi 8'dir. Deməli, bunun köylərinin cəmi, biri mənfi 2'dir köyləri, biri isə müsbət 4'dür. Mənfi apsisini soruşursa, cavab olacaq mənfi 2. Növbəti sual, böhrə nöqtələrinin cəmi. Böhrə nöqtələri funksiyanın törəməsini tapıb, 0'a bərabər eləmək lazımdır. Buradan alınır ki, törəmə 3x'in kvadratı çıxaq 6x, çıxaq 9 bərabər 0, 3'ə bölsəm, x kvadrat çıxaq 2x, çıxaq 3 bərabər 0. Bütənliyin köyləri də cəmi 2, hasil mənfi 3'dirsə, mənfi 1 ilə müsbət 3'dür. Bunların cəmini soruşursa, bunlar bir-birindən toplasam cavabı 2 almış olaram. Artma intervalına daxil olan ən kiçik tam müsbət ədədi soruşur. Elin U funksiyasının törəməsi bərabər idi. Bir bölə U vuraq onun törəməsinə. Artma intervalı da funksiyanın bir dəfə törəməsi, birinci tərtib törəməsi f-dir x, böyük 0 həll eləmək lazımdır. Elinin törəməsi bir bölə argumenti x kvadrat çıxaq 4x plus 12 vuraq, argumentin öz törəməsi 2x çıxaq 4. Böyük 0 buradan alalım. Məxrəc həmişə müsbətdir. Sürət müsbət olmalıdır. 2 çıxaq 4 böyük 0'dan. Buradan alalım x böyük 2'dir. 2'dən böyük olan tam müsbət ədəd 3'dən başlayır. Deməli cavab olacaq 3. Kiçik tam müsbət ədəd soruşur. Ona görə cavab olur 3. Artma intervalını təyin edinləyir. Yenə də funksiyanın törəməsini böyük 0 qəbul edirəm. Törəmə edəcək 3-də 1 vuraq 3x-in kvadratı, üstə yerə 2-də 1 vuraq 2x, çıxaq 6 böyük 0-dan. X kvadrat plus x minus 6 böyük 0. Bitənliyin köyləri x minus 2 vuraq x plus 3 olacaq. Böyük 0. Mənfi 3 və müsbət 2 bu bərabərsliyin deməli, 0'a çevirdiyi qiymətlərdir. 2'dən böyük ədəd verdikdə müsbət alınır, mənfi müsbət. Ümumiyyətlə, burada 1 dərəcəli daxil olanda işarə növbələşir. Böyük 0 artma, müsbət artma intervalını deyirsə, 2'dən müsbət sonsuzluğa kimi. Mənfi artma intervalı deseydi, mənfi sonsuzluqda mənfiçə qəbul edəcəkdim. 274-də parçada mühendisi qiymətlərin cəmi. Demək, törəmə tapmalıyam, 0'a bərabər eləyəcəm, 6x çıxaq 6 bərabər 0, buradan alalım x bərabər 1. 1 həm də daxildir, 0, 3 parçasını, ona görə həm f1-i hesablayacağım, həm f0-ı, həm də f3-ü. Funksiyada yerini yazmalıyam bunları. 1 yazanda 3 çıxaq 6 üstə gələk 1, eləyir mənfi 2. 0 yazanda eləyir 1, 3 yazanda 3 vuraq 3'ün kvadratı 27, çıxaq 18, üstə gələk 1. Bu da bərabər eləyəcək 27'dən 18, 9, 9'un üstə bir yanında 10. Ən kiçik qiymət mənfi 2'dir, ən böyük qiymət də 10'dur. Bunların cəmini tapsam, cavab eləyəcək 8. Funksiyonu ekstrem mütəyin elədir. Baxaq, logaritmik funksiyanın törəməsi, logaritmə A əsasdan onun törəməsi bərabər idi. Bir bölək U vuraq ilin A vuraq onun törəməsinə.
Ona göre olacak 1 bölək x kvadratı plus 81. Vuraq elin 3. Vurulsun x kvadrat plus 81'in törümüzü, o da 2x. Bərabər 0 eləsəm, buradan alalım x bərabər 0. x bərabər 0'dırsa, 0 nöqtəsinin sağı solu var. Müsbət ədədlər verəndə müsbət eləyir, mənfi ədədlər verəndə mənfi eləyir. Deməli, bu nöqtə minimum nöqtəsidir. Onda qiymətini istəyir. Onda x'in yerine 0 yazsam, alacağım f minimum 0 bərabərdir. Logaritma 3 əsasından 0 yazanda bu da 81. 81 de 3 üstü 4'dür. Ona göre cevap verecek. 4. Funksiyanın çöklü intervalı, yəni funksiyanın 2 dəfə törəməsi böyük 0'dan. Birinci tərəf törəmə verecek 1 bölü x kvadrat plus 1 vuraq 2x. Yəni bu 2x bölü x kvadrat plus 1'dir. İkinci dəfə törəmə alsam, kəsrin törəməsindən istifadə edəcəm. Məxrəcin kvadratı 2x'in törəməsi 2 vuraq məxrəc. Çıxaq 2x vuraq məxrəcin törəməsi 1'dən də 2x. Sürətdə alıram, deməli 2x kvadrat plus 2 çıxaq 4x kvadrat. O deyir 2 çıxaq 2x'in kvadratı. Məxrəc olduğu kimi qalır. Məxrəc kvadrat olduğuna görə həmişə müsbətdir. Bu, böyükdür 0 olması üçün 2 vuraq 1 çıxaq x, 1 plus x, böyük 0 olmalıdır. Bunu ədəd çıxıq üzərində qeyd eləsəm, mənfi 1, müsbət 1, intervalları ayırsam, 1-dən böyük 2 versən 1 çıxaq 2, mənfi deyiz, növbələşəcək işarə, böyük 0, mənfi 1-dən, 1'ə qədər deməli verilən funksiyanın çöklük intervalıdır. Növbət sualımız eğilmə nöqtəsini soruşur. Funksiyanın 2 dəfə törəməsini tapıb 0'a bərabər eləməliyəm və x-in də yerinə 2 yazmalıyım. Birinci tərəf törəmə y üstü x plus 3a x-in kvadratı eləyir. İkinci dəfə törəmə bərabər y üstü x plus 6ax bərabər 0'a. Buradan x bərabərdir. Yerine 2 yazsam. X'in yerine 2. 2 nöqtə çünkü əyilmə nöqtəsidir. Y kvadratı plus 12a bərabər 0'a. Buradan alalım a bərabərdir. Mənfi y kvadrat bölək 12'ye. Deməli, anın babı qiymətində x bərabər 2 nöqtəsi verilən funksiyanın əyilmə nöqtəsidir. Növbəti sual şaqul asimtotlarla bağlıdır. Şaqul asimtotlar dedim ki, funksiyanın təyin oblastından bağlıdır. Təyin oblastı funksiyanın deməli dy bərabərdir. X nə ola bilməz? X fərqlidir. Deməli, məxrəc mənfi 1. Daha doğrusu, x nələr olur? Köklər nədir bunun? Cəmi mənfi 3 versin. Deməli, asimtotları hansı qiymətlər mənfi 2 burada varsa, deməli, 9 çıxaq, üstü yerə 8, şaqlı asimtotlarını soruşursa. Aslında qalsa x fərqli çıxma çıxmır, köyləri olacaqdı burada. Şaqlı asimtotlar A plus B cəmini istəyir. Bunu 0'a çevirən qiymətlər var, yəni çıxma 0'dan böyükdür. Anı A və B cəmini istəyirsə, köylər cəmi x1 plus x2 bərabərdir mənfi 3'ə. Çünki V teriminə görə yaza bilərəm mən. Eğilmə nöqtəsi, yəni funksiyanın 2 dəfə törəməsi alınmalı. Birinci tərəf törəməsi y üstü mənfi x kvadrat, vuraq mənfi 2x edir. İkinci tərəf törəmə hasılın törəməsidir. Birincinin törəməsi yenə y üstü mənfi x kvadrat, vuraq mənfi x kvadratının törəməsi, o deyəcək 4x'in kvadratı. Deyəcək üstə gələk, y üstü mənfi x kvadratı, vuraq mənfi 2x'in törəməsi, o da mənfi 2 eləyir.
Buradan y üstü mənfi x kvadratını çıxartsam, elmin ötürüsü deyil, bərabər 0. 4x kvadratı çıxaq, 2 bərabər 0 alalım. Buradan alalım ki, x kvadratı bərabərdir 2 ilə 1'ə. Onda x də bərabərdir, plus, minus 1 bölə kökdə 2. Və həmin bu nöqtə verilən funksiyanın eğilmə nöqtəsidir. Verilən funksiyanın maili asimtot üçün kanı tapmıyor. Əməli asimtotlar üçün bir tuturar deyim sizə. Y bərabər kx plus b maili asimtot ola bilər. Əgər k bərabərdir limit x sonsuzluğa yaxınlaşanda fx bölü x və bu sonlu limit olsa. K'nın qiyməti budur, b'nin qiyməti də limit x sonsuzluğa yaxınlaşanda fx çıxılsın kx üstündən tapılmalıdır. Amma məndən k'nı soruşur birbaşa. Ona görə elə limitə keçəcəm mən. X sonsuzluğa yaxınlaşan. Fx-i x-ə bölmək, məxrəci x-ə vurmaq deməkdir. X kubu plus 2 bölək, məxrəci x-ə vururam. Eləyir, x kubu çıxaq 4. Bunu limitə keçsəm, ən böyük qüvvətə böləcəm sürət məxrəci. Yəni, x kubuna böləcəm. Onu deyəcək, cavab 1 eləyir. Deməli, k bərabər imiş 1-ə. Əyilmə nöqtəsini, müsbət apsisini. Deməli, 2 dəfə törəm alacağım. F-ç-dirik x bərabərdir. 4x kubu çıxaq 12x'in kvadratı çıxaq 96x plus 6. Bir də törüm alsam 12x kvadrat minus 24x çıxaq 96 bərabər 0'a. X kvadrat minus 2x minus 8 bərabər 0. Təmin köhləri x bərabər 2 bərabər deməli. Bir mənfi 2 bərabər müsbət 4. Demək, bizdən soruşurdu, müsbət apsisini tap, x bərabərdir 4. Növbət sual, əyilmə nöqtəsini tap. Biraz hasılın törəməsi kimi tapacaq bunu. F-ç-dirik x bərabərdir. 2 vuraq, birincinin törəməsi demək, 2 vuraq x plus 1, vuraq x çıxaq 2. Üstə gələk, x plus 1-in kvadratı vuraq x çıxaq 2-nin törəməsi o da 1 eləyir. Bir daha törəm alsam, birincinin törəməsi 2 vuraq x plus 1-in törəməsi eləyir 1. Qaldı ixtisas ki, üstə gələk 2 vuraq x plus 1 vuraq x çıxaq 2-nin törəməsi o da 1 verir. Plus, bu birisi verir 2 vuraq x plus 1, bərabər 0-a. Vur başlasam, deməli eləyir 2x, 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 6x. Çıxaq 4, plus 2, plus 2. O da 0 elədi, bərabər 0. Deməli aldım ki, x bərabər 0. X-in yerinə 0 yazsam, f0 bərabərdir 1-in kvadratı vuraq mənfi 2. O da eləyəcək mənfi 2. Azalma intervalını soruşur növbət sualda. Yenə elənin törəməsidir. Burada olacaq məxrəcdə x kvadrat, çıxaq 4x. Plus 12 vuraq 2 çıxaq 4 kiçikdir 0-dan. Alacağım 2 çıxaq 4 kiçikdir 0, deməli kiçikdir 2-dən. Mənim sonsuzluqdan 2 edilir. Funksiyanın ekstremini tap, burada şərt qoyulmalıdır, hökmən x böyük 0 olmalıdır. Hasilin törəməsi kimi baxsam, 1 bölək kök altda x, 2 kökdə x, vuraq elin x. Üstə gələk, kök altda x vuraq, elənin törəməsi də 1 bölək x. Bunu sadələşdirsəm və qalacaq 1 bölək 2 kökdə x, elənin x, plus 1 bölək kökdə x, bərabər 0-a. 1 bölək kökdə x-i çıxartsam, qalacaq 2-də 1, elənin x, plus 1, bərabər 0-a. Bu, birinci sizə 0 olanmaz, ikinci vuruq 0 ola bilər. Buradan da alalım, elə x bərabərdir, mənfi 2 ilə 1-ə. Buradan da alalım, x bərabərdir, y üstündə mənfi 2 ilə 1. Və yerinə yazsam, bu eləyir 1 bölək y kvadrat. Yerinə yazsam, ekstremi soruşuraq, funksiyada yerinə yazmalıyım, f. 1 bölək y kvadrat bərabərdir
Kökdən çıxanda bir bölək ye eləyəcək, buraq, elin ye üstü mənfi 2 deməkdir bu. Mənfi 2 düşəcək qabağa, buraq bir bölək ye qalır. O deyir, mənfi 2 bölək ye cavab var burada. Qabarıqlı intervalı elinim. Yenə 1 bölək x kvadratı plus 1 buraq 2x eləyir. Onu da burada yazıram. Bu birinci tərəf törəmədir. Bir də törəm alsam, ikinci tərəf törəmə məxrəcin kvadratıdır. Sürətin törəməsi 2, x-in törəməsi 2 verir. Buraq x kvadrat plus 1 çıxaq. 2x buraq x kvadrat plus 1-in törəməsi deyilir 2x. Qabarıqlıq intervalı, yəni kiçik 0 eləməliyəm mən bunu. Məxrəc müsbət demişə. Qaldı sürəti sadələşdirsəm, eləcə 2 çıxaq, 2x-in kvadratı, kiçik 0-dan. 2 buraq, 1 çıxaq, x. 1 üstə gələ, x, kiçik 0. Ədəd çıxart çəksəm, mənfi 1, müsbət 1. İntervalı ayırsam, 1-dən böyük 2 versəm, mənfi eləyir, müsbət eləyir, mənfi eləyir. Kiçik 0. Mənfi sonsuluqdan mənfi 1-ə, birdən də müsbət sonsuluğa. Mənfi 1-ə birləşir, birdən də müsbət sonsuluğa. Deməli, bu da doğru cavab olacaq. Aktan yesin törəməsi f işləri x bərabərdir. Aktan yesin törəməsi 1 bölək 1 plus x kvadrat. 2 dəfə törəm alsam, məxrəcin kvadratı eləyir. Vuraq bir də məxrəcin öz törəməsi, o da mənfi 2x eləyir. Çöklü interval deyir, böyük 0 götürsəm, mənfi 2x böyük 0-dan, buradan alalım x kiçik 0-dan, yəni mənfi sonsuluqdan 0-a qədər. Verilən nöqtə funksiyanın əyilmə nöqtəsidir. Törəməsini tapsam, 3a x-in kvadratı plus 9x. Bir də törəmə alsam, eləcə 6a x plus 9 bərabər 0-a. X bərabər 1-dir. X-in yerini 1 yazıb, onu tapmalıyam. X-in yerini 1 yazanda, deməli, nə baş verir? 6a plus 9 bərabər 0-a, buradan a bərabərdir, mənfi 9 bölək 6-ya. O da mənfi 1,5-dir. Anın bu qiymətini yerinə yazacağım. Deməli, daha doğrusu eləyir, mənfi 2-də 3. Buradan da alınır bu qiymət. Növbəti sual. Funksiyanın törəməsini taparam. Əyilmə nöqtəsi. Yenə törəmə 3x-in kvadratı çıxaq 24x. Bir də törəmə alsam. Eləcək 6x çıxaq 24, bərabər 0. Buradan da alacağım, x bərabərdir 4-də. X-in yerinə 4 yazıb hesablasam, f4 bərabərdir. 4-ün kubu çıxaq 12, buraq 4-ün kvadratı çıxaq 1. Hesablansa bu da mənfi 129 alınır, deməli əyilmə nöqtəsi tapıla bilər. Yenə əyilmə nöqtəsi istəyir, 2 dəfə törəmə alıb 0-a bərabər eləmək lazımdır. Sonra deyir, funksiyanın mayıl asimtotunu tap. K-nı tapmalıyım. K bərabərdir limit. Tüstünü və yaxı yazdım, yenə yazıram. Fx bölək x-ə bərabərdir. Limit x sonsuzluğa yaxınlaşanda fx x plus 2 arc tangens x bölək x-ə. Bu deyəcək. Deməli, həm sürətdən, həm məxrəcdən törəmə alacaq. Çünki x sonsuzluğa yaxınlaşanda bunu belə eləyəmək olardı əslində. Törəmə alsın. Limit x sonsuzluğa yaxınlaşanda 1, 1 plus bu deyilir 2 bölək 1 plus x-in kvadratı. X sonsuzluğa gedəndə bu 0 eləyir. Burada da qalır 1 bölək 1. Deməli, k 1-dir. B sabitini tapsam, limit x sonsuzluğa yaxınlaşanda f x çıxaq kx bərabər limit x sonsuzluğa gedəndə f x-im x plus 2 arc tangens x çıxaq x çıxaq kx-dir, k da 1-dir, onu x-dir. X-lər gedir
Qaldı limit x sonsuzluğa yaxınlaşanda 2 arc tan x. X sonsuzluğa gedəndə bu da mənə verir pi bölək 2. 2 vuraq pi bölək 2. Bu da necə bərabərdir pi-yə. Demək B sabiti də pi-yə bərabərdir. Onda y bərabərdir kx plus b yazsam, kx plus b-də yerinə yazsam alaram x plus pi. Bax belə. Neçə şaqlı asimtotu var? Məxrəc 0 eləyən vəziyyətdə diskriminant bərabərdir. 9 plus 8 eləyir. Böyük 0-dan o demək 2 dənə kökü var. Ona görə də 2 dənə şaqlı asimtot var. Ekstrem. Funksiyanın törəməsini tapsam. Y-nin üstündə x kvadrat minus 6x plus 11 vuraq 2x çıxaq 6 bərabər 0-a. Buradan alalım x beraber 3. X'in yerine 3 yazsam. Y üstünde 9 çıxar 18 plus 11. Bu deyilir y'nin üstünde 9 plus 11 o da x y kvadrat edilir. Demek ekstrem bu y kvadratına beraber. Şaqlı asimtot x kvadrat bölək y üstü x demektir. Bu. Burada x'in təyin oblastı x daxildir. Mənfi sonsuzluq, müsbət sonsuzluq. Heç bir nöqtədə problem yoxdur. Ona görə də heç şaqlı asimtot da yoxdur. Mənfi şaqlı asimtot. Məxrəc 0 eləyən yer var ki, x çıxaq 4, 0 ola bilməz. Yəni, buradan x fərqlidir. Plus, minus 2 deməkdir. Yəni, x bərabər mənfi 2 bunun şaqlı asimtot. Tam da x bərabər 2 də şaqlı asimtot. Mənfisini deyirsə, mənfisini qəbul edirəm. Çöklü intervalını soruşur. Bayağı tapmışdıq biz bunu. Deməli, yuxarıda neçə numaralı sual idi bu dəqiqə? Deyim sizə. Bu sual deməli x bərabər 0 almışdım. 282 numaralı. Burada əyilmə nöqtəsini deyirdi. Törməsini tapmışam da. X 0-dır. Burada isə şaqlı asimtotu soruşur. Daha doğrusu qabarıqlığı ya çöklüyü soruşur. Qabarıqlı çöklü intervalını soruşur. Deməli x böyük 0 olur idi. 2 tərtib törmə 6x vermişdi. Funksiyanın 2 dəfə törməsi. Bu da böyük 0 olmalıdır. X böyük 0 bunun çöklü intervalı. Artma intervalını soruşur. Törməsini tapacağım. Funksiyanın böyükdür. Sıfırdan. Məxrəcin kvadratı sürətin törməsi 1 verir. Buraq 4 plus x kvadrat çıxaq. X buraq 2x'in kvadratı. Böyük sıfırdan. Bu deyilir. 4 çıxaq x'in kvadratı. 4 plus x kvadrat. Mötəcdən də kvadratı. Böyük sıfırdan. Bu deyilir 2 çıxaq x. 2 plus x. Böyük sıfırdan. Ədəd çıxar çəkirəm, mənfi 2, müsbət 2. 2-dən böyük qiymət mənfi, müsbət, bu da mənfi. Böyük 0, mənfi 2, müsbət 2 aralıqda funksiya artan funksiyadır. Böhrən nöqtələri törməsini tapıb 0-a bərabər edirik və oradan böhrən nöqtələrini tapıb bir-birinə vuracaq. 3x kvadrat çıxaq 6x çıxaq 9 bərabər 0-dan. X kvadrat çıxaq 2x çıxaq 3 bərabər 0. Hasili mənfi 3-dür. Köklər hasili x1 vuraq x2. Yeni artma intervalı deyir. Funksiyanın törəməsini böyükdür 0 eləyəcəm. Törəmə tapsam birbaşa yazacağım. X kvadrat plus x çıxaq 6 böyük 0-da. Bunun kökləri biri 1-dir, biri deməli biri 2-dir, digəri mənfi 3-dür. Ən kiçik müsbət mənfi 2, mənfi 3. Deməli, mənfi 3, müsbət 2-ni yazsam. 2-dən böyük ədəd müsbət, mənfi, müsbət olacaq. Artma intervalı daha ən kiçik müsbət ədədi soruşur. Burada da 3-dür cavab. Gəldik çıxdıq inteqrala. İnteqralda deyir, dəyişənə əvəz etmə düsturunu göstərir. Və qayda belədir. İnteqral adam B-yə. Fx dx. Deməli, əvəz etmək solunda
X bərabərdir fi t funksiyası. Əgər alfa beta da kəsilməz diferensiallanandırsa, onda bu düstur bərabərdir integral alfadan beta'ya f fi t olsun fi iştirik t dt. Doğrudur. Həm də bir qayda doğru olmalıdır. Fi alfada A'ya bərabərdir. Fi beta'da da B'ye bərabər olmalıdır. Bax, onda bu düstur da doğru olar. 300-cü sual istəyis integrallama düsturudur. İnteqral U, D, V bərabərdir. U, burax, V, çıxaq, integral V, D, U qaydası doğrudur. Elə eləməliyəm ki, bax, bu integral X, Y, mənfi X, DX. Bax, burada bu ifadələr hamısı bir-birini tapmalı. Deməli, onun yerinə X qəbul edirəm. D, V'nin yerinə də bax, bunu qəbul edirəm. Onda nə olacaq? X bərabər U götürə bilərəm. Y, mənfi X, DX-i də D'yi kabul edelim. Bərabər. Burada neye tapmalıyam? V, D, onu tapmalı. Deməli, U'dan diferensial alacağım. D, U, bərabər DX'e. V'dan da integral alacağım. V de bərabərdir. Mənfi, Y, mənfi X'e. Niye? Çünkü Y, mənfi X'in integralı bunu verməlidir. Bunun törəməsi Y, mənfi X'in törəməsi. Mənfi, Y, mənfi X verir. Mənfi, mənfi bir-birini müsbət eləməlidir ki, mən yaza bilim. Deməli, nə olacaq onda? Bərabər. U vurax V, düsturda U vurax V var. X vurax, mənfi Y, mənfi X. Mənfini qabağa atdım. Sərhədlər də 0-dan 1-ə. Çıxaq, integral V, D, U. 0-dan 1-ə, V. V, mənfi Y, mənfi X-dir. D, U da D, X-dir. Bu da bərabərdir. 1 yazanda bura eləyir, mənfi Y, mənfi 1. 0 da yazanda 0 eləyəcək. Çıxaq. Y üstü mənfi x dx'in integralı. Elə Y üstündə mənfi x verir. Mənfi x 0-dan 1-ə. O da bərabər. Mənfi Y üstü mənfi x. Mənfi 1. Çıxaq. Olacaq Y üstü mənfi 1. Bir də çıxaq. 0 qoyanda da Y üstü 0. Y üstü 0 1 eləyir. Onda bu eləyir. Mənfi 2 bölək Y üstə gələk 1. Cavabımız da olacaq. Belə bir ifadə. Növbəti sual yenə. İnteqral U, D, V bərabərdir. U, V çıxaq, integral V, D, U. Bu qayda doğru olmalıdır. İndi X U qəbul eləsəm. Sinus 2X, DX-ə D, V götürsəm. Onda D, X, D, U-ya bərabərdir. Buradan isə V bərabərdir. Mənfi 2-də 1, cosinus 2x alalım. U vurak V'yə. Mənfi 2-də 1, vurak cosinus 2x, minus integral V, D, U. V, bir dənə də mənfi var burada. Mənfi 2-də 1, cosinus 2x. D, U da DX'dir. Sərhədlər olacaq, deməli 0-dan P'yə qədər. 0-dan P'yə qədər. Bərabərdir. Pi yazsam bura, cosinus 2 pi'də 1 verir. Amma 0 yazan 0 verir. Eləyir, mənfi pi bölü 2. Bura hesablandı birincisi. İkincisi isə də cosinus 2x'in integralı 2'də 1 sinus 2x verir. Demək, burada deyəcək pi plus sinus 4'də 1 sinus 2x. Sərhədlər 0'dan pi'yə. Pi yazanda sinus 2 pi 0 eləyir, 0 da yazan 0 eləyir. Onun üçün cavab eləyəcək. Mənfi pi bölək 2 alır. 302-ci sualda deməli burada olur integral sinus kvadrat x cosinus x dx 0-dan pi bölək 2. Belə bir düsturumuz var. Df bərabərdir f x vurax dx-ə. Baxıram cosinus x dx. Bax buna uyğunlaşdırmağa çalışacağım. Cosinus x nəyin törəməsidir? Sinus x'in törəməsi vurax dx demək. Deməli, bu özü nəyə bərabər olacaq? D sinus x'ə. Düstur əsasən. Onda alıram integral sinus kvadrat x. D sinus x. Sərhəd 0-dan pi bölü 2-yə. Bu da bərabər. T kvadrat dt. Eləyir 3-də 1. Sinus kubu x. 0-dan pi bölü 2-yə. O da bərabər.
İndi pi bölü 2 yazanda sinüs pi bölü 2 de 1 alır. Onu cevap vereceği 3'də 1. 0 da yazanda 0 eləyir. Cevap belə qalacaq 3'də 1. Növbəti sual. İnteqral bunu belə yazsam olar mı? Sinüs kosinüs x kvadrat vuraq x dx 1'dən 2'ye gedir. Bax bu x dx'in yerine mən nə yaza bilərəm? 2'də 1 dx kvadrat yaza bilərəm mi? X kvadratın törəməsi verir 2x dx. 2'ləri xisar gedir, yenə x dx qalır. Onda nə olur integral? 1'dən 2'ye cosinus x'in kvadratı dx kvadrat. Amma qabaqda bir dənə 2'də 1 çıxardıram qabağa. Cosinusun integralı verir sinus. Onda olur 2'də 1 vuraq sinus x kvadrat. Yəni sinus x'in kvadratı 1'dən 2'ye bərabərdir. O da verir nə? 2'də 1 vuraq sinus 2 yazanda sinus 2'nin kvadratı 4 çıxaq. Bu da verir sinus 1 də yazanda deyilir sinus 1. Bu da aldım. Elə bir cavab. Sinus 4 çıxaq sinus 1. Deməli, L'nin kvadratı x, dx bölü x'in yerine, burada dx, vurak dx bölü x yazardım mı? Dx bölü x'in yerine yazabilirim ben, d ln x. O da beraberdir. 3'de 1, L'nin kubu x. 1 bölü y'den y'ye gider. O da verir y yazanda bura. 3'de 1, L'nin kubu y, çıxaq. 3'də 1 ln kubu 1 bölü y. Ln y 1 verir. Kub da təbii ki 1 verəcək. 3'də 1 bu deyəcək y üstü mənfi 1 qabağa gələcək. Deyəcək plus 3'də 1. Cavab verəcək 3'də 2. Bu da bunun cavabı. Növbəti sual 0'dan 3'ə qədər. 2'ə qədər. İnteqral 0'dan 2'ə qədər. Modulda 1 çıxaq x. Bu 1 çıxaq x. Böyükdür, 0 olanda bir qiymət alınır. 1 çıxaq x, 0 olanda mənfi alınır. Modulda müsbət çıxır birində. Burada 1 çıxaq x qalır. Burada isə x çıxaq 1 qalır. Yəni 0-dan kiçik olanda. Ona görə bunu ayıracağım. İnteqral 0-dan 1-ə modulda 1 çıxaq x dx. Üstə yerə integral 1-dən 2-yə modulda 1 çıxaq x dx. O da bərabərdir. 0'dan 1 olanda, deməli, buradan 0'dan 1 olanda, yəni 1'dən 2 ədədlərdir. O zaman bu müsbət qalacaq. O deyəcək 1 çıxaq x'in integralı. İnteqral 0'dan 1'ə 1 çıxaq x dx. Üstə gələk, bu birisində isə 1'dən böyük qiymətdədir, onun yeri dəyişəcək onda. 1'dən 2'yə x çıxaq 1 dx. Bu da bərabərdir. İnteqrallasam. 1'in integralı x verir, çıxaq 2'də 1 x kvadrat, sənət 0'dan 1'ə. Üstə gələk, bu deyilir 2'də 1 x kvadrat, çıxaq x, sənət 1'dən 2'yə. Bərabər də hesablayıram, bir də 1 yazanda 1 çıxaq 2'də 1, 0 da yazan 0 eləyəcək, plus. İndi 2 yazanda 2'də 1 bıraq 4 çıxaq 2, çıxaq, indi 1 yazanda 2'də 1 çıxaq 1. Bu da bərabərdir. 2'də 1, üstə gələk 2'də 1, 2'də 1 bıraq 4 edəcək 2, çıxaq 2, çıxaq, bir də, burada mənfi 2'də 1, onu plus 2'də 1 eləyir. 2'də 1 ilə 2'də 1 elədi 1, 2'dən də 2 çıxanda 0 eləyir, onun cavabı eləyir 1. Buradan bu inteqralın nəticəsi 1'ə bərabərdir. İndi burada... Demek bu integralı buradan yazacağım. İnteqral dx bölək kök altı 3 çıxaq 2x. Bərabər. Burada nə çatmır? Bura bir 2 çatmır. Burada da bir dənə 2 çatmır. Bura bir də burada mənfi 2x var. Qabağa bir dənə də tərsinə çıxacaq. Deməli bu mənə verəcək belə. 2 vuraq. Bu mənfi 2-də bir də qabağa çıxır. Vuraq, kök altı 3 çıxaq 2x.
Gəlin bundan törəmə alaq, plus birisi. Kök altının törəməsi, 1 bölü 2 kök altda həmin ifadə. Burak kökün törəməsi, kökün altının törəməsi, o deyir mənfi 2. Mənfi 2 də 1 ilə getdi. 2 ilə də 2 gedir, cavab eləyir belə. Deməli aldım nə cavabı? Bu şəkildə 2 ilə 2 ilə 1 də ixtisar gedər, cavab alınır. Burada, deməli bunu belə yazaram, integral 1 plus 2x üstündə 4-də 1 dx. Bu da 2 qarşıya çıxacaq 2-də 1 kimi. 1 plus 2x üstündə 4-də 1 plus 1, məxrəcdə də yenə 4-də 1 plus 1, plus 2. Bərabərdir. Bu da eləyir nə? Burada məxrəcdə 4-də 5 eləyir, onu da tərsinə çevirsin. 5-də 4, burası 2-də 1. Vurulsun 1 plus 2x'in üstündə 4-də 5. O da bəli plus C. Və bunu sadələşdirsən 5-də 2 vuraq. 4-cü köykdən 1 plus 2x'in üstündə 5 plus C. Alınır belə. Ha, burada biraz mürəkkəb gəlir, amma yazacağım. Deməli, integral cosin üstündə 5-i yazıram 4x, bırak cosinus x dx. Bu da bərabərdir. Cosinus x dx'in yerine yazarım desinus x. Cosinus üstü 4'ün yerine yazacağım. 1 çıxaq sinus kvadratı x, mütərcənin kvadratı desinus x. Sinus x t olmuş olsa, integral 1 çıxaq t kvadratında kvadratı bırak dt alırım. O da bərabərdir. 1 çıxaq 2 t kvadrat plus t üstündə 4, bunun integralı dt. O da bərabərdir. Elir t minus 3d 2 t kubu plus 5d 1 t üstündə 5 plus 1. T'nin yerine tezden sinüs yazsam, sinüs x yazsam, həmin düsturu almış olaram. Hansı düsturu alalım deyik, həmin bu düsturu almış olaram. Bu da belə. Sonra 309 yeni hissesi integralımıya aiddir. Burada integral x, y üstü mənfi 2x dx. Burada x beraber u qəbul eləsəm, y üstü mənfi 2x'ə dx, dv desəm, bərabərdir, alacağım deməli, d, u, dx'dir. V də mənfi 2-də 1, burax, y üstü mənfi 2x'dir, bərabərdir. U burax v-yə, v budur, deməli olur mənfi 2-də 1, burax, x, y üstü mənfi 2x, minus integral v də u, mənfi 2-də 1, y üstü mənfi 2x, burax, d, u da dx'dir. Bərabərdir. Mənfi 2-də 1 x, y üstü mənfi 2x. Bu mənfi, mənfi. Mənfi qalır. Bu isə mənə verəcək bir dənə 2-də 1 ilə. Ona görə olacaq minus 4-də 1 vuraq, y üstündə mənfi 2x. Plus bir dənə C sabit. C-ni də qabağa keçirib yazıblar. Ona görə belə yazmaq olar. Bu inteqralda 1 bölü k qarşıya çıxır. Bunu kiçik fx'in iptal funksiyası böyük fx'dir. Onda böyük fx kx plus b alınır. Burada, buranı açsam, kvadratla açsam, integral sinus kvadrat plus cosinus kvadrat 1 verir. Plus 2 sinus x cosinus x. O da verir sinus 2x. Onda alır sinus 2x'e vuranda da bu delir 3x. Dx. Bu da bərabərdir. X minus 3-də 1 cosinus 3x. Plus C sabit. Da belə. Aha. Burada B sabit qaldı. İnteqral A üstü x'in integralı bərabər idi. A üstü x bölü elina. Plus C. İndi K olsa yuxarıda x'in qarşısında 1 bölü K qarşıya çıxacaq. 2-də 1 vuraq. Deməli, A üstündə 2x bölü ln A plus C-yə. Və belə bir üstür almış olaraq. Aha. İnteqral dx bölü x kvadrat plus A kvadrat üstürdür. Bərabər 1 bölü A vuraq. Arctangens x bölü A plus C.
Bu deyir 5'te 1 bırak. Artan yaz x bölü 5 plus. Aha. İnteqralla bitirdim. Qaldı çox dəyişənli funksiya və diferensial tənliklər. İnşallah bunu da bir videoya yerləşdirərəm. Onu da əlavə olaraq bir videoda yerləşdirib çəkə bilərəm. Amma hal-hazırda məncə bəsdir. İnşallah növbəti görüşlərə qədər. Sağ olun, salamat qalın.